Salam əziz müəllimlər, müəllimələr. Təzə testdən ə, Dünyanın kənarı va adına aid bəzi testləri izah etmək istəyirəm. Deməli, ə, sual belədir. Uyğunluğu müəyyən edin. Deməli, birinci qəhfə, ikinci pambıq, üçüncü hivy, yəni təbii kaçıq, bunların xarakter xüsusiyyətlərini tapın. Yazı peçərlənməsi isti və quru iqlimlə yanaşı çoxlu su ehtiyatları da tələb edir. Buna uyğun pambıqdır. Deməli pambıq əsasən yarımsəhər quru iqlim şəraitinə, quru iqlimə uyğundur və suvarma şərati tələb edir. 2-yə olur 1. Təbiət şəraitlə bağlı Konqo, İndoneziyada əkilmir, Misir və Sudanda əkilir. Deməli Konqo İndoneziya ekvatorial iqlim şağı, rütubətli iqlim olur. Misir Sudan isə səhrə yarımsəhər quru iqlimdir. Bu əsasən pambığa uyğun gəlir. 2-yə olur 1 2. Əsas ə, əkin sərəri Latin Amerikası olsa da vətəni Əfriyadır. Bu qəhvənin vətəni də demək qəhvə kökü dünyanın bitkisidir olsa da ən çox əkin sərəri Latin Amerikasına uyğun gəlir. O zaman 1-ə olur 3. Üç. Kiməsə üçün xam maddə kimi geniş istifadə olunur bu heveyə təbii kafeinindən dərman hazırlanır. Əsas bejəlməri alır cənub və cəm şərqidir vətəni cənub Amerikadır. Bu da hevayadır ki, rütubətli iqlimə uyğun gəlir. O zaman testimizin cavabı 1-ə uyğun gəlir. 3 2-yə uyğun gəlir. 1 2 3-ə uyğun gəlir. 4 5. Cavab B variantı.